Türk kardeşlerimiz payıza sonbahar deyirlər. Çox doğru da deyirlər. Doğrudan da elə bilsən bahar gəlib. Hər yer yamyaşıl, qoyun quzu otlamağa çıxıb. Orada yaylaqda duman çən ve sanki doğrudan da bahar gelir. Ama çok təəssüf ki, yaş ağaçlar başlayıb sarılmağa artıq. Yarpaqlar saralır. Burada güne karşı çəkirəm, yağın görünür. Yarpaqlar çox rəngarəng bir rəng alır. Xüsusən armud ağacları qəribə bir saralma var, elə qırmızılaşır, sonra tökülür, saralmır. Bu görünür burada, yəqin ki o yanda da kuzular otlayır. Yaylaqda mən yaxşı günçil gözümə çəkilişi izləyə bilmirəm keyfiyyətini. Ama düşünürəm ki, yaxşı bir video görüntü alınır burada. Her yer hələ ki payızın ovada da gəlməyini bildirmir, ama tək-tək ağaclar artıq saralmağa başlayıb. O payızın ilk müjdələridir. Payızın gəlməsinin ilk müjdələri həm də orada itburnu, yemşan yetişən vaxtıdır bu meyvələr. Payızda yetişir. İtburnu müalicə bitkidir. Birazdan yığmaq zamanı gelecek. Yemşan da bu il bol. Eyni kolun içinde yemşan da var. İtburnu da var. Fikir verirsiniz mi? O yemşan, babalar. Bu taraftaki itburnu. Şimdi burada görünür. Bu güllerin çoğu xarab olub, çürüyüb nəsə meyvələr, amma itburnu bu il boldur. Hara baxırsan bu da biraz tembelliği olmayan adam üçün hər cür burada imkan var ki, bunlar yığıb gözəl mürəbbələr pişirsin, kompot pişirsin. Bax burada mən sizə bir də göstərəcəm. Cır heyvadır. Cır heyva. Bu cır heyva düz çox turşu olur. Yabanı halda biten heyvadır. Ama çok güzel ətri olur. Bundan 5-6 dənəsini dərib sadəcə evə qoyursan, evə girəndə, daxil olanda çox belə priятный, gözəl bir ətir hiss edirsən. O belə cır heyva. Və bundan gözəl də kompot olur. Biraz şəkərini çox hakikaten da, yəni nisbətən. Turşu məzə ləzzətli, həm də xoş ətirli bir kompot alınır. O da ki bizim kendimizin bir hissesi, daha doğrusu aşağıda görünen mahallemizdir. Lap aşağıda görünen ərazilər deyilən ərazidir. Burada da itburnu bu kolda daha boldur. Bu kolda daha boldur. Bunu birazdan artık yığmaq olar. Biraz yumuşalandan sonra lap yaxşı olan yığmaq olar. Yığıb qurutmaq olar. Qış hazırlığı. Doludur. Belki bu il biraz özünə əziyyət versə aradan belki bir 40-50 kilo yığmaq olar bir gündə. Belə. Bu da səhər aşağıda da inəklər otlayır. Onların boynundaki zəng səsləri də gəlir yəqin ki. Belə. Bu da bizim videomuz. Çalışdım ki göstərim. Sizə səhər-səhər bir yaxşı əhval-ruhiyyə üçün. Belə. Bugünkü gün üçün yəqin ki bəs eləyər.